Bir daha salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Yenə də çıxmışıq ki, sakinlərə tap gətir deyək. Bu dəfə də suallarımız çox asan suallardır və hər kəsə sözsüz ki, istəyirik 50 manat pul qazandıraq. Əslində 50 manat deyil də, yəni tam olaraq 3 suala cavab verdikdə düz 150 manat pul eləyir. 150 manatı da hər kəs bizdən qazana bilər. Əgər kimsə gəlib bizdə yarışmamızda iştirak eləsə, sözsüz ki, həmin insana şəxsən mən özüm va belə yavaş-yavaş belə 150 manat pul verirəm. Qaydalarımızla hər dəfə mən bunu ilk öncə qaydaları deməliyəm. Qaydalarımız çox sadədir. Verilən sualın cavabını bilirsinizsə, adını çəkmirsiniz və həmin sualın cavabını tapıb gətirirsiniz. Hər suala görə 5 dəqiqə vaxt verirəm. 2 suala düzgün cavab tapıb gətirib, 3-cü suala cavab tapıb gətirməyən insan avtomatik olaraq uduzur, yəni verdiyim pulları da alıram. Əgər 3 sualın 3-ünə də kimsə düzgün cavab tapıb gətirsə, beləliklə 150 manatla oyunumuzu bitiririk həmin insanla və növbəti insanlarla yarışmamızı davam edirik. Elə isə sahil metrosuna tərəf gedək və orada qarşımıza çıxan hər kəsə sualımızı verək, qarşımıza çıxan hər kəsə də oynayaq oyunumuzu. Bayaqdan elə bil ki, bu yolda adam çox idi, indi azaldı. Bu nədir üstündə? Örümçək var üstündə. Örümçək bərəkət rəmzi deyə deyirlər. Deyə sən elə bərəkət dövsün də gətirmirsən. Sağ olun. Xanım, biz oyunda iştirak edirik. Bizə bir dənə pomada verə bilərsiniz. Siz baxsınız da. Bizi epidativ ve tap getirdi. Bize bir tane burcu kişi için burcu lazım. Ben neyini? Ha gel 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 bir tane sen kalmıştın gel. Salam Melek'im. Necəsiz kardeş? Biz her kəslə oyunumuzu oynaya bilərik. Burada gördüğünüz gibi yani sakinler de çoxdur. Yani biz oyunumuzu istenilen insanla oynayabilirik ve isterdim ki eleba birinci bir hanıma yapalım. Yaxşı. Görək. Salam Melekim kardeş. 5 dakika 50 manat pul veririm. 5 dakika 50 manat pul veririm. Necəsən? Nə var nə yox? Adın nədir? Elməttin, deməli bizdə yarışmadır. Yarışmada suala düzgün cavab verənə pul verirəm. Əgər, bax, qaydalarla sənə tanış edeyim. Qaydamız çox sadədir. Yəni, sənə verdiyim sualın adını çəkmirsən, özünü tapıb gətirirsən 5 dəqiqə ərzində. Tapıb gətirsən 50 manat verirəm, 3 dənə sual olacaq, hər suala görə 50-50 verirəm. Bu deyilir, 3 dənə sualın cavabını düzgün tapıb gətirsən, sən tam olaraq 150 manat pul qazanasın. Amma yox, ikisindən düzgün cavab verib, üçüncüsünə cavab verə bilməsən, onda sənə verdiyim pulları da alıram səndən. Sualları istəyirsənsə başlayayım. Məsəl üçün, sualın ümumiyyət... Dosta zəng ola bilər, ya yox. Sən heç kimi zəng eləməyəsən, narahat olma. Bəli, ancaq özün. Deməli, çox sadədir, çox asandır. Bax, o nədir ki, bunu zəhmət olmasa sən özündə saxla, bu da sənin mikrofonun olsun, harasa geçsən, çünki mən burada səni gözləyəcəm. Demək, bax, o nədir ki, şurupu bağlayırlar oyuna. Bildiğin söhbət nədən gedir? Ama uduzdur. Ben əvvəldən dedim, bak, sualın adını çəkmirsən, özünü tapıb gətirirsən 5 dəqiqə ərzində. Demişdim sənə, eşitmişdin də məndən o sözü. Bəs niyə adını dedin? Soruşdum ondan. Soruşdum ondan. Yox, görsən el olmur axı. Sən uduzdun. Çox sağ ol. Amma sənin 150 manat qazanmaq şansın var idi. İndi bax, kimə deyib? Bir kişiyə də yaxınlaşaq. Saxla bunu. Dayı salam Melekim. Bir dəqiqə olar sizi. Necəsiz? Yaxşı olasınız. Vaxtınızı alım. Belə deyək, 15 dəqiqə 150 manat pul verirəm. Sual verirəm, cavab verirlər. Olar. Necəsən? Adın nədir?
Şamil. Şamil, deməli, sualın qaydalarını bildiğin, yəni verişin qaydalarını nəcür olacaq, nəcür olmayacaq? Ha? Diqqət. Demək, sənə çox sadə, çox asan suallar verəcəm. Bayaqlam qardaş. Adın nə idi qardaş? Elmətdin. Elmətdin oynadı uduz. Salam eləcək. Elmətdin oynadı uduzdu, yəni ki qazana bilmədi. Bəlkə deyirəm onda sən qazana bilərsən. Diqqət. Bu nədir üstündə? Örümçək var üstündə. Örümçək bərəkət rəmzi deyə deyirlər. Deyə sən elə bərəkət özündə gətirmisən. Bax, çox sadə bir sual verəcəm sənə. 15 dəqiqə, hər suala görə 5 dəqiqə vaxt verəcəm. Bunu götür özündən. Hər suala görə 5 dəqiqə vaxt verəcəm. Əgər sualın cavabını bilirsənsə, adını demirsən, özünü tapıb gətirirsən. Başa düşdün? Öz cibindən pul verib ala bilmərsən, kim nəsə xahiş elə, ya sənə versinlər, ya sənə alıb versinlər. Başa düşdün, necədir? Çətin deyil ki. Aydın oldu? Diqqət. 5 dəqiqə vaxtın olacaq. Sual. O nədir ki? O nədir ki? Belə... Yox, birinci bu başqa sual verib sənə. O nədir ki, onu qızlar istifadə edirlər, onu dodaqlarına çəkirlər. Başa düşdün söhbət nədən gedir? Sən indi mənə vaxtını ver, mən sənə təxmin gətirdim. Yəni bildin? Əgər cavaba düzgün, suala düzgün cavab tapıb gətirsən, 50 manat verəcəm. Növbəti sualı verəcəm, növbəti 2 sualı. Hər sualı da bax belə, əgər tapıb gətirsən, deməli sən 150 manat bizdən qazanırsan. Sən mənə vaxtını ver, mən sənə təxmin gətirdim. 5 dəqiqə. Tap, gətir. Bax, getdi. Bəli. Yavaş, yavaş. Yolu keçəndə yavaş. Yolu keçəndə yavaş. Yavaş, yavaş. Bəli. İştirakçımız gördün qardaş. Adını demədi, getdi özünü gətirməyə. Pama da gətirməyə getdi sözsüz ki. Çox maraqlıdır. Necəsən? Nədir o? Vəziyyət necə? Adın nədir? Rəmzi. Rəmzi. Olar ondan bir dənə kitarada ifa eləyəsən. Bir dənə elə belə bir... Maraqlı olsun. Hə, burada da. Harada? İbrahim, üstünlə gedək, çıxaq, klişədə eləyək, damda eləyək. Zəhmət olsun. Rəmzi eləyək. Hə, yaxşı görsənə Cəh. Rəmzi, pulsu. Rəmiş. Rəmişdir sənə daha da. Rəmiş çağırırlar. Aa, deməli, sən bizim sənətkarımız Rəmiş müəllim kimi ifa eləyə bilərsən, yoxsa bilmərsən. Bir dənə bunu zəhmət olsun, açaq. Kimi eləyək. Qozalar kimi eləyək. İştirakçımızın hələ 47 saniyəsi keçib. Salam əleyküm. Xanım, biz verilişdən iştirak edirik yarışmada. Bizə bir dənə pomada verə bilərsiniz bazı. Zəhmət olmasa. Xahiş olunur, bir dənəsin. Pomada olsun, adı pomada. Tap, gətir verilişi. Ay, çox sağ ol. Bir dənə yolu, bir dənə cazırı, cazırı. Taptım, yaptım qaqa. Vaxtı saxladım, gözlə bir saniyə. Bu nə mağdısıdır? Ləzinkadır. Mikrofon verir mənəsə.
sen. Halis gider sen. Tapcatildi. Bizim ben bu üç kişi ben neyim? Ha, çal. Bir tane sen kalmıştın. Gel. Evvelceden teşekkür ederim ama sen hiç öyle getmirsen. Bir tane bura bakca burada neçə dəqiqədir? 2 dəqiqə 10 saniyə. Ama biz kardeşe 5 dakika vaxt vermişdik ki geçsin bizim sualımızın cevabını tapıb gətirsin. Cevabı tapıb gətirib. Yani sualım aslında bu ne de? Ha, sualımız belə idi. Yani ki o nədir ki qadınlar dodaqlarına çəkirlər. Adını demədi, getdi özünü tapdı gətirdi. Deməli 2 dakika 10 saniyə. 2 dakika 10 saniyə tapıb gətirmisən. Bir dənə bunu saxla 50'liyi. Bu sənindir. Halal xoşum, tələsmə. Bayaqlam gələndə üstünə hörümçəklə gəlmişdi. O bərəkət rəmzi deyirlər. Hörümçək, hörümçəklə gəlmişdi. İndi qulaq as. Sən nə istəyirsən ondan? Qadir dadı. Qadir deyirsən. Demək, biz növbəti sualımızı verək. Əgər 5 dəqiqə ərzində cavabını tapıb gətirsə, yenə 50 manat verəcəm ona. Və o gələnə qədər də biz biraz, mən də örgət. Diqqət. Növbəti sualı verirəm sənə. O nədir ki? Kişmişli olur, cemli olur, bir xəmirdən hazırlanır, belə yetişdirirlər, yeyirlər. Bildin söhbət nədən gedir? Pişmədir də. Başa düşdün söhbət nədən gedir? Deyirlər, kişmişli. Hay, söhbət bildiniz nədən gedir söhbət? Adını deməyin ama. Bilir, böyle yumru olur, xəmir yoxla belə neçə dənə pişirirlər pişirməyə, bildiyin necə satırlar, 20 qəpiyə var, 30 qəpiyə var, satırlar da ondan. Bildiyin söhbət nədən yox, fərqi yoxdur, istəyir kişmişli, cemli, istəyir heç nəsiz, özü olsun. Uzun olsun, yumru olsun, üç bıcaq olsun, əyri olsun, nə olur olsun, özü olsun. Bildiyin söhbət nədən gedir? Bəli, əlbəttə ki, tapım gətirməlisən. Bildiyin söhbət nədən gedir? Vaxt burada nə qədərdir, nə yazılıb? Mikrofon götür. 0-0'dır da, düzdür. Hə? 5 dəqiqə. Gəlin bir yerdə deyək ki, tap gətir. 1-2-3 deyəndə deyək, tap gətir. 1-2-3. Tap gətir. Vaxt getdi. Bəli, 5 dəqiqə vaxt getdi. Yol keçəndə ehtiyatlı keç. Hə, indi qardaş, bir dəyən mənə örgətlə. Bunu nətər eləyirlər? Bir dəyən mən bu pomada cibimə qoyum. Birdən deyərlər bu pomada nəyə gəzdi gəlində. Hə? Ya ondan alınmayacaq. Hə, nə? Bu ilə alınır. Bax, nə bilsən, nə lazım, nə ifa elə, bax. Belə səsi gələn bir şey. Bax, belə səsi gəlsin. Bildiyin, aysa, belə səsi gəlsin. Səs biraz uza gəlsin. Bax, yenə də yavaş vurursan ora. Möhkəm vur. Aysa o. Asiyası yaxınlığında biz tap gətir demişik sakinimizə. Getdi növbəti, yəni bulku gətirsin. Fərqi yoxdur, kişmişli olur, nə olur olsun. Fərq eləmir. Əsas odur ki, pişmə olsun, bulku olsun. Gətirsin, həm bulkumuzu yiyək, həm də ki, vaxtından hal-hazırda 50 saniyə keçib. Həm də aysa, həm də ki, bir qardaşımızı çəkib göstərək ki, bax, belə bir cavan oğlan istedadı var. Belə bir cavan oğlan. Bu sabah yerini kimlər almış? Niye düşündüm kalktığımda hiçbiri seni, hiçbiri beni, hiçbiri bizi anlamamış. Bu sabah telefonu hiç açmadım, canlı durdu aldırmadım. Hiçbir şey seni düşünmemi engellemez, ben anladım bu sabah. Gül ki sevgilim, ki gözlerin soğumasın, sakın aş çiçeğim. Gel biraz bana, gel biraz daha, arşa çıksın nağmelerim. Gül ki sevgilim, gül ki gözlerin soğumasın, sakın aş çiçeğim. Gel biraz bana, gel biraz daha, arşa çıksın nağmelerim. Sağ ol, sağ ol. Bir de teşekkür ederim sana. Bağışla ki, senin vaktini de aldık. Ama esas odur ki, bir çox gözəl ifa elədim, ləzzət elədi. Bu nə mahnısı, kimin mahnısı idi o? Olsan qaçıb, gəl ki səhv gələm.
Ne? Oğuzhan Koç. Oğuzhan'ın mahnısı ama çok yakışı mahnıydı. 2 dakika 20 saniye geride kaldı ve iştirakçımız yedi. 5 dakika yani. Harada, harada gördün? Haradadır? Salam Beyciğim. Kardeş siz bak, siz bak. Bizi epidatif ve tap getirdi. Bize bir tane burcu içişim için burcu lazım. Bir tane sıkarşı olursa Beyciğim. Geçişimizi akıl burcu olsun. Ha, bir tane sen bir kontrol, herkes kızar diyensiz. Bir tane zahmet olmuş Sezer, 25 dakika vakit verdi bize. Onlardan birini verebilirsin bize. Bir tane bulcu var orada. Bir tane zahmet olmuş Sezer, şurayı ver. 5 dakika vaktimiz var. Bir tane karşı olmuyor, zahmet olmuş Sezer. Verir, verir. Kılıç etmek lazımdı. Ya neçə ildir məşğulsan bu sənətlə? 5. Vaxtı saxladım, vaxta sən də bax. Özünə deməyin. Uduzub da onsuz. 5 dəqiqə gətirməli idi, gətirə bilməyib. Halallığım verirsən. 2 dəqiqə 59 saniyə gəldin. Yəni sən növbəti dəfə qalibsən. Amma hələ sonuncu oyunumuz qalıb. Yəni bəlkə o da verəsən çıxıb gedə bilər. Yok, öyle şey olmur da. Deyirəm götür da. Ay, saxla yaxşı. Aşağı. Demək, adı nədir bir də zəhmət? Şamil, 2 suala düzgün və dəqiq vaxtında cavab verdiyinə görə növbəti 50 manatı qazandın. Nə qədər qazanmışsan? 100 manat. Aha. Ya. Hələ bu son demək deyim nəyə görə? Çünki əgər bir sual qalıb, əgər buna da düzgün vaxtında cavab tapıb gətirsən, bu demək ki, 50 manat da verirəm sənə, 150 manat udursan çıxıb gedirsən. Yox, əgər buna vaxtında cavab tapıb gətirə bilməsən, sən verdiyim o 100 manat da alacam səndən. Hazırsan? Yox, yox, yox. Bəs oyunumuzun qaydaları var. 3 sual. 3 sual. İndi çətin sual verin, buna asan sual verin. Asan sual verin. Asan sual verin. Asan verin. Yaxşı. Elə bir şey, elə bir sual verəcəm ki, həm belə çətindir, həm çətindir, həm də ki, asandır. Nəyə görə asandır? Ona görə ki, burada ondan tapmaq mümkündür bu ərazidə. Ona görə çətindir ki, nə bilim, onu kimsə sənə alar, verər və yaxud da kimsə onu sənə verər, verməz. Bax, o məsələ biraz qaranlıq qalır. Deməli, buradan istədi yoxdur, yaxındır. O nədir ki, nə cür olur olsun, amma bax diqqətlə qulaq as. Onun, bir kəlmə söylesən biləsən də söhbət nədən gedir. Qazlısı da olur, qazsızı da olur. Yox, yox. Hə, qazsızı da olur, qazlısı da olur. Ondan sonra meyvəni də sıxıb onu hazırlayırlar. Başa düşdün söhbət nədən gedir? Bax, qazlısı da olur, qazsızı da olur, meyvəni maşından keçirirlər, ondan hazırlayırlar, içirsən. Başa düşdün söhbət nədən gedir? Yox, deyirəm başa düşdün, söhbət belə baxırsan ki, elə bilər ki, sən bir də verməliyəm sualı. Bildin söhbət nədən getdi? 5 dəqiqə ərzində tapaq vaxtı sıfırladım hələ. Həm soku olur, həm qazsız olur. Yox, həm qazlısı olur, həm qazsızı olur. Həm meyvədən də çəkirlər, uşaqlar üçün belə var, turubqa da çəkirlər, belə içirlər, yekəsi də olur, stəkana süsüb içirlər. Nə olur olsun, amma ondan olsun. Başa düşdün söhbət nədən gedir? 5 dəqiqə. Ya onda cəmaat desin ki, tap gətir, ondan sonra ged. 3, 2, 1 deyəndə deyək, yox. 3, 2, 1 deyəndə deyək ki, tap gətir. 3, 2, 1. Vaxt getdi. Bəli, növbəti 5 dəqiqə vaxtı var və bu 5 dəqiqə ərzində də tapıb gətirsə, daha mən nə deyə bilərəm? Xəbir, buyur. Aa, özdə baxın, özdə baxın. Bayaq kişmişdi demişdim, özdə düz kişmişdiyini tapıb gətirib, aa. Yəqin maqazində içəsəm. Yəni... Əslində, mənim üçün burada heç bir fərqi yoxdur. O söhbət sok dalınca getdi. Yəni, demək istəyəm, qazlı gətir, qazsız gətir,
nə bilim təbii meyvə şirəsi gətir, axır. Pulu var. Şirə olsun, içək. Bilən buna da cavab gətirsə 50 manat verirəm, çıxır gedir, oyunumuza bitir. Bu nədir üstündə? Örümçək var üstündə. Aa, örümçək bərəkət rəmzi deyə deyirlər. Deyəsən elə bərəkət dözü də gətirmişsən. Sağ olun. Hanım, biz oyunda iştirak edirik, bizə bir dənə pomada verə bilərsiniz. Tap gətirdi. Bizə bir dənə bulçu kişi. Ha, gəl, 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 bir dənə sən qalmışdın, gəl. Sağ ol. Əlbəttə bir çeşidən şey gəlmişik. Bizə bəlkə bir dənə sok verə bilərsiniz, belə çoxlu soklarla. Daha çox tutur. Nə zəhmət olmasa. Yani zahmet olmasa verirdiniz arkadaşlar. Aksakal, çok sade suallar vermişim de bizim iştirakçımıza. Demeli getdi bir tane pomada getirdi mənə. 50 manat pul verdim. Sonra getdi bir tane bulku getirdi 5 dakika ərzində. 50 manat da verdim. İndi de gedib təbii şirə, nəm, sok dalınca gedib. Onu da gətirsə 50 manat da verirəm, 150 manat. Oyunumuz bitdi. Yəni daha bundan sonra adlarını deyə bilərsən, nə gətirmisən. Oyunumuz bitdi. Və bilmək istəyirəm, bunu necə aldın? Kimdən aldın? Necə? Xahişlə aldım. Ya xahiş elədin ki, sənə su versinlər, yəni sok versinlər, şirə versinlər, gətirəsən. Bəs bunu? Onu da xahişlə, hamısını xahişlə almışsan. Və bunu nə ilə almışsan? Onu da xahişlə, hamısını da xahişlə. Kimdən aldın bunu? Mağazadan. Aa, mağazadan girdin, götürdün. Yəni əsas odur ki, pul verməm sən ki? Yo, yo, yo. Pul verib, edərsən, gətirsən. Pul verməyib. Bir manat da pul xərcləməmsən. Bəs bir manat pul xərcləməmsən, nətər, nə qədər qazanmışsan? 100 manat. Baxım, görüm. Yüz manat kazanıp, bir manat bu xərcləməyib, 100 manat kazanıp. Bunu artık ne yiyeyim ben? İndi 3 sualın üçünə de düzgün cevap verdin. Ay koyup sen vaxtımı saxlayayım. Hələ indi saxlayıram vaxtı 2 dəqiqə 34 saniye eləyir. Hələ indi saxladım. Yenədən bunu sıfırlayaq. Kardeş sen bizden 150 manat kazanmışsan. Bu o 100 manat kazanmışsan. Bu o deməkdir ki verim verməyim. Ha? Əziyyət çəkib. Əziyyət çəkib, neyiniyib, gəyib, xahiş edib də kimdənsə. 150 manat verin. Sağ ol da, hər adım çatan-çatan xahiş eləmək olur. İşi xətirlə xahiş edib. Ay, sağ ol, görürsən də. Maşallah, heç kim də sözünü yerə salmayıb da. Nə yaxşı deyib. Əgər də pul verən var, mən də gedim nəsə tapım gətirib. 100 manatı çıxaq göstər zəhmət olmasa. Bunu da qoy onların yanına. Nə qədər elədi? 150. 150 manat. Alqışlayaq qardaşı. Adın Şəmil. Şamil. Şamil, təbrik edirəm səni. Sən bulku, şirə və pomada gətirdiyinə görə bizdən, yəni adını çəkmədən tapıb gətirdiyinə görə bizdən 150 manat qazandın. Halal xoşun olsun. Bir də bizim mikrofonu da mən götürüb. Aha. Bir də sağ ol qardaş. Gedə bilərsən. Görüşərik inşallah. Özündən müğayət ol. Bax görürsüz, bundan artıq mən neyniyim? Bundan artıq mən neyniyim? Ha, gəl, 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 bir dənə sən qalmışdın, gəl. Ay so, iki dənə çəkdin də, və bir dənə dedin çəkək. Yox, ikisi lazımdır. Ay so, biri birdən yaxşı düşməz. Bax belə əziz tamaşaçılar, gəldik yenə də sakinlərlə sualımızı verdik və cavabı tapıb gətirdilər və biz də növbəti 150 manatımızı Şamil,
Şamil bizdən növbəti 150 manat pulu qazandı. Bax belə, bugünlük bu qədər. Növbəti verilişlərimizi izləyin. Siz də bizim çəkiliş qrupumuzu harada görsəz, yaxınlaşa bilərsiniz. Sizə verdiyim 3 sualın üçünün də cavabını tapıb gətirsəz, siz də bizdən sözsüz ki 150 manat pul qazana bilərsiniz. Bugünlük bu qədər. Sağ olun. Bir sağ ol Elyayora. Benim